Salam əziz dostlar, bugün sizler için Azerbaycan dilinde video hazırlamak istedim ve bu kanalda bundan sonraki videolarımda da Azerbaycan dilinde de üstünlük verilecek. Belki ki Azerbaycan'dan da bir çox bizim abonelerimiz var ve bugün de sizler için TORG projesi hakkında məlumat vereceğim. TORG projektinin ne olması ve bizlere hangi məlumatları vermesiyle bağlı olarak sizler için danışacağım. TORG projekti burada bir topluluk projekti olması hakkında məlumat verilir ve aynı zamanda TORG'un meşhur olması, Kain Geçköz gibi sitelerde listelenmeyi ve Uniswap'da listelenmeyi, yani birjalarda bunun aktif olarak ticaret həcminin olması gerçekten projekt hakkında bizim daha da derinden düşünmemize sebepdir. Böyle ki Light Paper'ına baktığımız zaman burada biz missiya hakkında məlumatlar elde edebiliriz ve TORG'un bir meme coin olmasından bahs edebiliriz burada. Hansı ki biz buradaki məlumatlara baktığımız zaman proyekt hakkında 100%'lik bir mərkəziyyətsiz kriptovaluta olmasından bahs edilir. TORG proyekti 20 iyul tarihinde 2021-ci ildə başladılıbdı və burada 777 milyard token sayı vardı. Burada da TORG proyekti ilə əlaqəli olarak məlumatlar verilməkdədir. Burada isə TORG tokeni haqqında məlumatlar verilir. TORG böləki simvolu TORG'dur və maksimum həcmi 777 milyarddır. Ve burada Ethereum platformuna ait olmasından bahs edilir. ERC20 tokenidir. Ve burada smart contract adresidir. Bu smart contract adresini EtherScan üzerinden bakabiliriz. Ve burada edilen işlemler ve diğerler hakkında məlumatlar elde edebiliriz. Token TORG'larla alakadar olarak. Belki cüzdan sahibi sayısı 2917 adetdir. Ve burada Uniswap'la Bitmart'la edilen işlemlerden, əməliyyatlardan haberdar olabilirik. Ve burada da proyekt hakkında məlumatlar ve aynı zamanda sosyal media sayıları hakkında da məlumatlar verilir. Burada da görmüş olduğumuz gibi CoinGecko saytında da listelenirdi bu artı. Ve burada biz 24 saatlik həcmin, yani əməliyyat həcminin 250 bin dolar üzerinde olduğunu görürük ve kıymeti 0.001 dolardı. Burada da görmüş olduğunuz kimi kriptovalutanın həcmi ve aynı zamanda kıymeti de buna müvafiq olarak artış ve azalış göstermektedir. Böyle ki hazırda azalıştan, daha çok azalıştan yükselişe doğru meyillənibdir. Ve burada marketler bölümünde girdiğimizde de Uniswap'da, Bitmart'da aktif ticaret həcminin olduğunu görebiliriz ve 24 saatlik volum Bitmart'da daha çoxdur, belki 224 bin dolardı. Ve aynı zamanda burada Livecoin Watch saytında da TORG projekti hakkında grafikler verilir ve aynı zamanda burada hansı yerlerde trade edilmesi hakkında da məlumatlar var. Böyle ki TORG Hotbit üzerinde de USDT Market'te ticaret edebiliriz. Yani alsat işlemini həyata keçirebiliriz. Ve aynı zamanda buradaki diğer saytları da açım. Ve böylelikle daha rahat bir şekilde biz bu məlumatları alabiliriz. Ve burada Uniswap üzerinde de ameliyatlar gelir. Uniswap daha çok mərkəziyyətsiz olması ve aynı zamanda Ethereum platformuna ait olarak popüler olmasından bahs edebiliriz. Mesela deyelim ki bir Ethereum'a biz ne kadar TORG token alabiliriksə burada bu məlumatlar öz əksini tapır. Məlumatlar biraz geç yenilənebilir ama məlumatlar yenilendi. Bəli, 2.460.220 ədəd TORG token alabiliriz. Ve bunun için üç növbədə biz şəxsi valyuta cüzdanımızı, valetimizi buraya bağlamalıyıq. Bunun için de MetaMask, Valet Connect, Coinbase Valet, Fortmatic ve Portis'dan istifadə edə bilərik. Bu cüzdanlardan istifadə edərək bağlanırıq Uniswap'a ve hesabımızda olan Ethereum'la biz TORG tokenlerini alabilirik. Ve aynı zamanda Probit'de, USDT Market'de biz bunun ticaretini görə bilərik. Burada trade tarihçesi var ve aynı zamanda asan bir şekilde buraya üzv olarak qeydiyyatdan keçerek biz əməliyyatlar edə bilirik. Aynı zamanda CoinTigger saytında da biz qeydiyyat olarak
Bu bircada da əməliyyatlar edə bilərik. Belə ki, burada da faizlər və eyni zamanda alqı-satqı, trade tarifisini və ya digərlərini görə bilərik. Hotbit üzərində də əməliyyat edə bilərik. Torqo EZT marketində. Burada da trade tarifisini, qiymətini və digərlərini görə bilərsiniz. Və eyni zamanda CoinKadex saytında da bu proyekt listələnmişdir. Və burada ümumi market həcmi, qiyməti, 24 saatlik ümumi həcmi və digərlər haqqında da məlumatlar verilir. Burada eyni zamanda BuyTorq deyərək, buradan Bitmart'da, Uniswap'da, Hotbit'də, CoinSpeed'də, Blacks'də, Profit.com'da listələnməyə haqqında məlumatlar verilir. Və gələcəklərə LaToken'də, Whitebit'də, Definex'də, Bbox'da məlumatlar əlavə ediləcək və beləliklə də asan bir şəkildə biz trade əməliyyatlarını həyata keçirə biləcəyik. Və burada biz Telegram adresinə baxa bilərik. Burada Telegram kanalı və qrupu var eyni zamanda. Eyni zamanda Twitter'ına daxil ola bilərik. Twitter'da sosial media kanalı olaraq 33 mindən artıq burada abunəçisi var və biz Ethereum platformuna aid olan ERC20 token adresini görürük ki, bu Torq'un smart contract adresidir. Və burada proyektlərlə əlaqədar olaraq bilgilər var. Məsələn, Finebox, yeni Finex Box da, yəni bu bircalar listələnibdir və bununla da əlaqədar olaraq da məlumatlar ala bilərik və eyni zamanda proyekt haqqında digər məlumatları da buradan görə bilərik. Və burada olan işte burada bir çox hədiyyələr verilir, ödüllər olur. Bunlar haqqında da məlumatlar əldə edə bilərik. Və Medium kanalı var. Medium kanalında səhifəsində də məlumatlar əldə edə bilərsiniz. Torq proyekti haqqında, Torqun nə olması haqqında məlumatlar əldə edə bilərsiniz. Və eyni zamanda Reddit səhifəsi var. Reddit-də bilmiş olduğunuz kimi sosial media kanalıdır. Bu da daha çox bu cür proyektlərin yerləşdirildiyi bir kanaldır. Və burada da biz bu proyekt haqqında, yəni real vəziyyəti və digərlərini analiz edərək görə bilərik. Və eyni zamanda Facebook, Instagram və digər sosial media kanallarından da takip edə bilərsiniz bu proyekti. Və Tor proyektinin önəmini və digərlərini görə bilərsiniz. Əziz dostlar, Azərbaycan dilində çəkmiş olduğum bu videonu burada sonlandırıram. Əgər hər hansı bir sualınız olarsa, video altında rəylər bölümünə yaza bilərsiniz və eyni zamanda media@torqfoundation adresinə də məlumatlar ötürə bilərsiniz. Özünüzə yaxşı baxın, salamat qalın, hamınıza bol qazanclar arzu edirəm. Sağ olun, var olun.